Вести Дагестан. Danışır Mahaçkala axşamınız xeyir olsun, hörmətli radio dinləyicilərimiz. Dağıstan Radiosu ilə Azərbaycan dilində xəbərlər buraxılışına başlayırıq. Mikrofon qarşısında jurnalist Firuzə Şərifova, rejissor pult arxasında Minə xanım Mamayeva. Dağıstan Respublikası ərazisində koronavirusun yayılmasının qarşısının alınması barədə operativ qərargahın məlumatına əsasən Dağıstanda sentyabr ayının 17-sinə 12.345 koronavirus xəstəliyinə yoluxan qeydə alınıb. Son sutka ərzində artım 85 nəfər təşkil edib. Ümumilikdə müayinə dövründə koronavirus infeksiyası ilə bağlı vəziyyət belədir. 10.597 nəfər sağalıb, 533 nəfər koronavirusa yoluxan vəfat edib, Respublika üzrə 478.645 nəfər müayinədən keçib, hazırda 2.945 nəfər təcrid olunub. Dağıstanda koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə özünü təcrid etmə rejimi geridilmiş vətəndaşlara şəxsi gigiyena qaydalarına riayət etmək, kəskin ehtiyacı olmadan evləri tərk etməmək və mümkün qədər sosial əlaqələri məhdudlaşdırmaq tövsiyə edilir. Eləcə də 1.5 metr sosial məsafəyə mütləq riayət olunmalıdır. Qaynar xətt telefonunu xatırladırıq. 8-800-350-0063. Respublika başçısı Vladimir Vasilyevin rəhbərliyi altında şəhər və rayon rəhbərlərinin bilavasitə iştirakı ilə keçmiş selektor müşavirədə Dağıstanda koronavirus infeksiyasının yayılması ilə bağlı vəziyyət diqqət mərkəzində dururdu. Aparılmış müzakirələr gedişində Vasilyev hələlik regionda kafe, restoran və banket zallarının əvvəlki rejimdə və əlbəttə ki, Rospotrebnazorun tələbləri çərçivəsində işləyəcəyini açıqladı. Rospotrebnazorun Dağıstan İdarəsinin başçısı Nikolay Pavlov yerlərdə mövcud vəziyyət ətrafında məlumatla çıxış etdi. Onun sözləri ilə Mahaçqala, Kaspisk şəhərlərində, digər 5 rayonda koronavirusa yoluxanların sayı artır. Respublikanın Dərbənd, Ağul, Tlərata, Hunzax rayonlarında nisbi sabitlik qeydə alınıb. İş o yerdədir ki, əhali sosial distansiyaya riayət etmir, şəxsi gigiyena qaydalarına məhəl qoymur. Dağıstanlılar maska rejiminə riayət etmədən yas və toy mərasimlərində iştirak edir, ticarət mərkəzlərində, bazarlarda olurlar, deyə Pavlov vurğulayıb. Vasilyev mövcud vəziyyətlə əlaqədar yeridilən tədbirlərin faydalı olduğunu bir daha qeyd etdi. Нам не нужно сейчас вводить дополнительных мероприятий. Правильно? Нам нужно обеспечить то, что есть. Коллеги, услышьте, Николай Николаевич. Но при этом мы должны включать там, где это опять же нужно, правильно? Если мы видим там, где нормальная ситуация, надо держать на контроле, но не тратить туда силы и ресурсы дополнительно. А вот там, где больше всего вызывает тревогу и беспокойство, там надо выложиться по полной программе. О чем говорил Николай Николаевич. И средства индивидуальной защиты соблюдать, и режим дистанцирования, и санитарную обработку. Санитарный час тоже проводить чаще. Не час, а может быть чаще. То есть вот это все, коллеги, только вы можете определить у себя на местах. Прошу обратить на это внимание. Vladimir Vasilyev eləcə də ziyafət salonlarının rəhbərləri ilə təhlükəsizlik tədbirlərinin təmini çərçivəsində məsuliyyət barədə ictimai müqavilələrin bağlanmasını təklif etdi. O, bələdiyyə başçılarını nəqliyyatda sanitar tədbirlərə riayət olunmasına dair bütün tələblərin yerinə yetirilməsinə nəzarət etməyə çağırdı. Уделить внимание контролю за соблюдением гражданами режима самоизоляции. Производству средств индивидуальной защиты и их достаточность, разделение потоков пациентов и посетителей, в первую очередь в медицинских учреждениях и в других учреждениях, где это необходимо. Эти поручения существуют, с контроля они не снимались. Вы же сами проверяете, ходите, смотрите, мы, надеюсь, не просто же говорим так от раза к разу, в том же транспорте, кто в масках ходит, посмотрите, заполняемость, кто соблюдает. Ну давайте говорить вещи своими именами. Мы чего друг друга-то вводим? Заблуждение. Вдумайтесь, 37 захоронений, а это значит вообще ничего не делается. Но мы и не делаем. 11 за ужесточение. А чего ужесточение? Комендантский час вводить?
коллеги, у нас все есть. Если я правильно понял Николая Николаевича и Джамалдина Алиевича. Есть у нас все, просто мы это не исполняем. Я правильно понимаю, коллеги? Mahaçqalada Caspian Media Kit Gənclik Layihələri Festivalı baş alıb. Dağıstan başçısı Vladimir Vasiliyev forumun işində iştirak edib. O, forum iştirakçıları və dəvət olunmuş qonaqlarla fikir mübadilələri aparmış və daxili turizmin inkişafı, rəqəmsal yayıma keçid, jurnalist fəaliyyətinin təhlükəsizliyi mövzularında onları maraqlandıran suallara cavab vermişdir. Region başçısı əlbəttə ki, Respublikanın gəlirləri barədə də məlumat verdi və Dağıstan iqtisadiyyatında son bir ildə qazanılan xüsusi uğurları açıqladı. Вот как только начали бороться с коррупцией, это дало удивительный эффект в экономике. Ну, что-то предсказуем, но тем не менее не ожидал, я честно скажу, такого эффекта. Вот, допустим, у нас за буквально 18-й год в сравнении с бюджетом 20-го года, да, значит, у нас бюджет увеличился с 100 миллиардов до 170 и даже больше миллиардов. Dağıstanın baş naziri Artyom Zdunov, Rusiya Federasiyası baş nazirinin müavini Marat Xusnullinin rəhbərliyi etdiyi Rusiya Federasiyasının regional inkişafı üzrə hökumət komissiyası qərargahının müşavirəsində iştirak edib. Müşavirədə yol tikintisinin gedişi, həmçinin yol tikintisi göstəricilərinə nail olmaq üçün tətbiq edilən tədbirlər nəzərdən keçirildi. Xüsusilə kənd yolları ilə əlaqəli olan magistral yolların tikintisi, rekonstruksiyası və əsaslı təmiri üçün tədbirlərin birgə maliyyələşdirilməsi məqsədi ilə Rusiya Federasiyasının təsis qurumlarına verilən digər büdcələr arası köçürmələr üzrə hökumət müqavilələrinin bağlanması və pul icrası barədə söhbət aparıldı. Bundan əlavə təhlükəsiz və yüksək keyfiyyətli magistral yollar milli layihəsi çərçivəsində magistral yolların diaqnostikası istiqamətində aparılan işlər də təhlil edildi. Pisigorsk şəhərində təntənəli şəkildə Maşuk 2020 Şimali Qafqaz Forumunun 4-cü növbəsi işə başlayıb. Mərasimdə iştirak edən Dağıstanın baş naziri Artyom Zdunov offline növbənin bütün iştirakçılarına müraciət edib, qeyd etmək yerinə düşər ki, onların arasında Respublika Gəncliyinin 30 nümayəndəsi də var. Zdunov bütün iştirakçılara layihələrin həyata keçirilməsində uğurlar arzuladı və onları əldə olunan nailiyyətlərlə kifayətlənməməyə səslədi. Dağıstan Xalq Yığıncağının rəyasət heyəti sentyabr sessiyasının gündəliyini təsdiqləyib. İlkin olaraq gündəliyə müzakirələr üçün 34 məsələ daxil olunub. Ən başlıcası isə 2019-cu ilin Respublika büdcəsidir. Bununla əlaqədar ictimai dinləmələr keçiriləcək ki, burada da o cümlədən maliyyə mənbələrinin istifadəsi ilə bağlı problemlər də müzakirə ediləcək. Bundan əlavə, sessiyada Xalq Yığıncağının deputatı statusu, alkoqolizm və narkomaniyanın qarşısının alınması ilə bağlı bir sıra qanunlara dəyişikliklərin yeridiləcəyi planlaşdırılır. Deputatlar eləcə də bir təqaüdçü üçün yaşayış minimumunun müəyyən edilməsi, həmçinin kiçik və orta sahibkarlığın inkişafı məsələlərini müzakirə edəcəklər. Bu əlaqədə Xalq Yığıncağında İqtisadiyyat, İnvestisiya və Sahibkarlıq üzrə Komitə sədrinin müavini Firudin Rəcəbovun dediklərini sizin diqqətinizə veririk. Законопроект предусматривает дополнительные механизмы поддержки предпринимателей, в частности предпринимателей, применяющие налоговый режим налог на профессиональный доход и дополнительные меры стимулирования для развития вот этого вида предпринимательства. После обсуждения президиум принял решение предложить на ближайшей сессии Народного собрания Республики Дагестан принять данный законопроект в первом чтении. Я прошу всех предпринимателей, заинтересованных лиц, жителей Республики Дагестан дать свои предложения, замечания данному законопроекту и направить эти все предложения в Комитет по экономике Народного собрания. Siz son xəbərlərə qulaq astınız.